Salam əziz izləyicilər. Hər kəsi xoş gördük. Gördüyünüz simental inəklər satılır. Kürdəxanı qəsəbəsindədir. İnəklər yanı balalı və boğazdılar. Yanı balallar tək və ekiz balalıdır. Tək balalların qiyməti 3700-3900 civarındadır. Ekiz balallar isə 4200-4500 civarındadır. Qalanı isə bir aydır, iki aydır, üç aydır balalayıb, balalar satılıb. Düzdür, onların içində boğazlar da var. 18-25 litr arası süd verirlər. Qiymətləri 2700-3300 civarında dəyişir. Gördüyünüz kimi hamısı təmiz cinsdilər, təmiz mallardır. İstəyən olsa əlaqə saxlaya bilər, qiyməti razılaşma olar.